İnanıram ki, bilməyən qalmadı. Çünki inanın ki, sual kimi düşür, görəcəksiniz. Bunu əzbər yadda saxlayın ki, qazların miqdarı artırsa təzyiq artır, qazların miqdarı azalırsa təzyiq azalır. İndi gəldik nəyə? İkinci qrupun əsas yarımqrup elementlərinə. İkinci qrupun əsas yarımqrup elementləri dedikdə berilyum, maqnezium, bu ikisi qələvi torpaq metalları deyillər. Bir də qələvi torpaq metallara aiddir ki, onlar da kalsium, stronsium, barium və radiumdur. Deməli, biz bilirik ki, 1A-da, 2A-da hamısı metaldır. Sadəcə 2A-da yerləşən berilyum ilə maqnezium qələvi torpaq deyil, kalsium, stronsium, barium, radium isə qələvi torpaq metallardır. Elektron quruluşları NS2-dir. Yəni, sonuncu elektron təbəqəsində 2 dənə elektron var. Ona görə də biz bunları yerləşdiririk ikinci qrupda. Bunlara berilyum yarımqrup elementləri də deyirik. Berilyum yarımqrup elementlərimizin əmələ gətirdiyi əsaslarımızda, yəni berilyum OH2 ikivalentlidirlər. Birləşmələrdə müsbət 2 oksidləşmə dərəcəsi göstərirlər. Berilyum OH2, maqnezium OH2, kalsium OH2, stronsium OH2 və barium OH2 deyirik ki, bu zaman yuxarıdan aşağıya əsaslıq xassəmiz artır. Berilyumumuzun belə bir xassəsi var ki, berilyum amfoter xassəlidir. Yəni, həm turşular ilə, həm də əsaslar ilə reaksiyaya daxil olur. Berilyumun üzərinə, yəni mən natriumu gəldikdə, natrium OH-ı gəldikdə daha doğrusu, əsası gəldikdə, buradan alınır natrium 2, berilyum O2 və hidrogen qazı. Mənə göstərir ki, berilyum həm əsasi xassəlidir, həm turşu xassəlidir, yəni amfoterdir. Daha sonra indi onların reaksiyalarına da baxarsınız. Deyirik ki, maqneziumdan bariuma doğru, yəni maqnezium, kalsium, stronsium, barium istiqamətində sulfatları həll olması azalır. Misal üçün, maqnezium sulfat suda yaxşı həll olur. Kalsium sulfat az həll olur, kalsium sulfat az həll olur. Stronsium, barium, bir də radium isə praktik olaraq həll olunmur. Yəni, praktikada biz onun həll olduğunu görməmişik. Ona görə deyirik ki, praktik olaraq həll olunmur stronsium, barium və radium. Kalsium sulfat isə az həll olur. Daha sonra deyirik ki, bizim bu qələvi torpaq metallarımızın karbonat duzları, ortofosfat duzları ümumiyyətlə suda həll olmurlar. Tam həll olanları nitrat duzlarıdır. Florid duzları da suda həll olur. Daha sonra biz bilməliyik ki, maqnezium üzərinə su gəldikdə alınır maqnezium OH2 və hidrogen qazı və yaxud da berilyumun üzərinə su gəldikdə elə eyni ilə. Kalsium, stronsium, bariumumuz isə adi şəraitdə reaksiyaya girib kalsium OH2 və H2 verir. Kalsium və bariumumuzun oksidləri də, yəni maqnezium oksid su ilə reaksiyaya girmir, amma kalsium oksid su ilə reaksiyaya girib kalsium OH2 verir. Və yaxud da barium oksid su ilə reaksiyaya girib barium OH2 verir. Bunları da dedikdən sonra gəlirik biz 2A yarımqrup elementlərindən olan kalsiuma ki, bizim üçün kalsium praktik əhəmiyyətli metalımızdır. Həm də təbiətdə geniş yayılmış metallar sırasındadır ki, kimyəvi işarəsi kalsiumdur, nisbi molekul kütləsi 40-dır, sıra nömrəsi 20-dir, valentliyi 2-dir, birləşmələrdə müsbət 2 oksidləşmə dərəcəsi göstərir. Dördüncü dövr 2A yarımqrupunda yerləşir. Təbii birləşmələrinə gəldikdə ən geniş yayılmışı kalsium karbonat, yəni buna mərmər daşı, yəni mərmərin əsas tərkibidir, təbaşir, əhəng daşı, kalsit və s. müxtəlif adlar deyirik. Dolomit dedikdə kalsium karbonat ilə maqnezium karbonatın qarışığı nəzərdə tutulur. Təbii gips dedikdə əzbərə bilməliyik təbii gipsin formulunu. Kalsium SO4 vurulsun 2 mol su. Təbii gipsdən alebastrın alınmasında istifadə olunur. Alebastr da inşaatda bizim üçün əhəmiyyətli maddədir.
Fluoroapatit, xlorapatit, apatitin, yəni qısaca bura apatit də aiddir. Kalsium apatit nədir? Kalsium 3, PO4 2 dəfə. Əgər bunu 3 mol və kalsium flor 2 götürsəm, bu olacaq fluoroapatit. Hidroksiapatit də var, xlorapatit də var. Sonra kalsium florid şəklində Norveç şorası, yəni kalsium nitrat şəklində geniş yayılmışdır. Ən əsası isə sümük və dişlərin tərkibində ortofosfatlar şəklində mövcuddur. Kalsium çatışmamazlığı deyirik, yaşayırıq. O zaman sümüklərimiz zəifləyir və yaxud da dişlərimiz. Kalsiumun alınmasına gəldikdə natrium və kalium kimi eyni xassəyə malikdir. Elektroliz üsulu ilə alınır. Digər xassələri də elə natrium və kalium kimidir ki, mən də ona görə onun haqqında çox uzun-uzadı danışmıram. Kalsiumu ağ neftdə saxlayırıq, yəni kerosində saxlayırıq. Ağ neft dedikdə kerosində nəzərdə tuturuq. Kalsium oksigen ilə, metallarımız ilə, qeyri-metallarımız ilə daha doğrusu reaksiyaya girir. Eynilə natrium və kaliumda olduğu kimidir deyə mən onları bir də sizə bir-bir yazmıram. Bu da oldu bizim kalsium. Kalsiumdan sonra gəlir kalsiumun mühüm birləşmələri və suyun codluğu, onun aradan qaldırılması. Kalsiumun ən mühüm birləşmələri dedikdə nəzərdə tuturuq sönmüş əhəng, sönməmiş əhəng. Sönməmiş əhəngimizin formulu kalsium oksiddir. Kalsium oksid sənayedə əhəng daşının parçalanmasından alınır. Qoy lövhəni silək, yazaq. Mənim kimyada, qeyri-üzvi kimyada ən sevdiyim dərs qeyri-karbonatlıdır. Suyun codluğunun aradan qaldırılmasıdır. Nədənsə sevirəm də o dərsin həyatla əlaqəlidir deyə. Deyirik ki, kalsium karbonatı biz parçaladıqda alırıq kalsium oksid və karbon qazı. Kalsium oksidimiz bizim sönməmiş əhəngimizdir. Kalsium oksidin üzərinə su gəlsəm, elə bilin ki, kalsium oksid sönməmişdir. Üzərinə su gəlirəm, onu söndürürəm. Alıram kalsium OH2. Buna da deyirik sönmüş əhəng və yaxud da əhəng südü də deyilir buna. Bu da kalsium oksiddən də kalsium OH2-nin alınması, əhəngin söndürülməsi reaksiyası adlanır. Kalsium oksidə gəldikdə isə kalsium oksid də qələvi torpaq metallar kimi, yəni natrium 2O, kalsium O kimi əsasi xassəlidir. Yəni turşular ilə, turşu oksidləri ilə reaksiyaya girir ki, bu reaksiyalarda baxacaqsınız, bir də yazmıram. Kalsium oksiddən deyirik ki, sönmüş əhəng alınır. Bundan əlavə olaraq isə praktik əhəmiyyətə malik olan kalsium karbid alınır. Yəni mən kalsium oksidin üzərinə karbonu gəlsəm, bu reaksiyanı xahiş edirəm əzbər bilin, xüsusi reaksiyadır. Kalsium karbid və dəm qazı alınır. Sönmüş əhəngimiz kalsium OH kimi suda həll olur. Deməli, özü əsasdır deyə turşu oksidləri ilə, turşular ilə reaksiyaya daxil olurlar. Ona biz əhəng südü və yaxud da əhəng suyu da deyirik. Əhəng südü deyirik ki, südə oxşuyur, asılqan maddə olur deyə elə adı da oradan götürülübdür ki, əhəng südüdür. Sonra bunları dedikdən sonra gəlirik əsas bizim sual kimi qarşımıza çıxan hissələrə. Deyirik ki, kalsium karbonatdır, düzdür? Kalsium karbonatımız bizim çöküntüdür. Kalsium karbonat olan məhlula mən karbon qazı və su ilə reaksiya baş verirsə, yəni üzərinə karbon qazı və su gəlirəmsə, buradan artıq alınır kalsium hidrokarbon. Yəni kalsium HCO3 2 dəfə. Kalsium karbonat özü çöküntüdür, amma kalsium hidrokarbonat çöküntü deyil. İndi bu tip bizə reaksiyalar verirlər. Misal üçün, deyirlər ki, kalsium OH2 və yaxud da barium OH2 olan məhlula mən karbon qazı əlavə eləyirəm. Elektrik keçiriciliyini müqayisə edin. Deyirik ki, kalsium OH2 olan məhlula mən karbon qazını əlavə eləyəndə əvvəlcə reaksiya nəticəsində alınır kalsium karbonat və su.
Kalsium karbonat çöküntüdür. Artıq qabın dibinə çökür deyə kalsium karbonat məhlulda sərbəst hərəkət edən ionlarımız qalmır və nəticədə elektrik keçiriciliyi sıfıra düşür. Mən elektrik keçiriciliyinin qrafikini versəm, əvvəldə kalsium OH2 yaxşı elektriki keçirdir deyə elektrik keçiriciliyim yuxarıdadır, amma yavaş-yavaş kalsium karbonat aldıqca azalır və sıfıra enir. Amma sonradandan həmin kalsium karbonatın üzərinə mən yenidən karbon qazını və suyu gəldikcə artıq burada alınır kalsium hidrokarbonat və su. Sadəcə kalsium hidrokarbonat alınır və nəticədə kalsium hidrokarbonat suda həll olur deyə yenidən elektrik keçiriciliyim artır. Ona görə deyirik ki, kalsium OH2-nin karbon qazı ilə reaksiyası nəticəsində əvvəlcə pik nöqtəyə gəlib çatır, yəni tamamilə kalsium karbonata çevrilir və elektrik keçiriciliyi düşür sıfıra. Sonra yenidən kalsium hidrokarbonat alınır deyə elektrik keçiriciliyi artır. Keçən il yox, o bir ilin, keçən ilin idi, yoxsa o bir ilin idi, yadımda qalmadı bu sual. Situasiya sualı. Buna aid məsələ idi. O biri ilin idi mənim. Hə, keçən ilin deyildi, düz deyirsən, o bir ilin idi. Sonra və yaxud da sizdən çöküntünün izahını istəyə bilər. Çöküntüdə isə deyirsən ki, əvvəlcə çöküntünün miqdarı artır, pik nöqtəyə çatandan sonra təzədən həll olan maddə alınır deyə düşür sona. Bura barium OH2 şəklində də verə bilər, kalsium OH2 şəklində də verə bilər. Xahiş eləyirəm, diqqət yetirin. Buna aid məsələ onsuz da olacaq. Gələn dəfə yadıma salarsınız, o düşən həmin situasiya məsələsinə də bu dərs zamanı baxarıq. Yaxşı? Yaxşı müəllim. Aha, bunları da dedik. Sonra kalsium hidroksidin üzərinə xloru gəlsək, alırıq nəyi? Xlorlu əhəngi. Xlorlu əhəng nədir? Kalsium OH2 üstəgəlsin xlor 2. Reaksiyadan alınır kalsium xlor 2, kalsium xlor O2 dəfə və su. Bu da bizim xlorlu əhəngimizdir. Praktik olaraq əhəmiyyətlidir. Sonra bizim bu aldığımız kalsium xlor O2 yoxdur. Üzərinə təzədən karbonat turşusunu gələndə, karbonat turşusu hipoxloritdən daha qüvvətlidir. İon duzundan çıxardır, alınır hipoxlorit turşusu, yəni H-xloro suda. H-xloromuz da birbaşa parçalanır, davamsızdır deyə H-xlora və atomor oksigenə. Baxın, bu alınan atomor oksigen var ha. O özü həm ağardıcı xassəyə malikdir, həm də dezinfeksiya edici xassəyə malikdir. Xlorun biz evdə istifadə elədiyimiz xlor nədir? Xlorun suda məhluludur. Xlorun suda məhlulundan da alınır H-xlor, H-xloro. H-xloro da parçalanır H-xlora və atomor oksigenə. Həmin atomor oksigenə görə bizim paltarlarımıza xlor dəyən kimi həmin xlor ağarır, rəngi dəyişir. Yəni nədirsə bizim paltarlarımızı məhv eləyir bu atomor oksigendir. Sonra gəldik cipsimiz. Kalsiumun əsas birləşmələrindən biri təbii cipsdir ki, biz onun kalsium SO4 vursudur. Cipsi yandırsaq alacaq alabastır. Alabastrın formulu isə kalsium SO4 2 dəfə vurulsun sudur. Təbii cipsi yandırdıqda alabastır alırıq. Kalsium SO4 özü isə susuz cips adlanır, yəni ölü cipsdir. Təbii cipsi 2 mol götürüb yandırdıqda tərkibindən 3 mol su çıxır və nəticədə alabastır alınır. Təbii cipsdən bir də ölü cipsin alınması üçün tamamilə susuzlaşdırmaq lazımdır. Bunlar da oldu bizim kalsiumun təbii birləşmələrinə. Sonra gəlirik nəhayət suyun zodluğuna. Suyun zodluğu nədir və onların aradan qaldırılma üsulları hansılardır? Ümumiyyətlə biz sularımızdakı ionlarımıza görə suyu biz 2 hissəyə bölürük zodluğunu. Karbonatlı, yəni müvəqqəti və qeyri-karbonatlı, yəni daimi zodluq. Karbonatlı və yaxud da müvəqqəti zodluq hər ikisində, yəni kationlarımız dəyişmir. Hər ikisinin tərkibində, müvəqqətidə də, daimidə də
kalsium və maqnezium kimi müsbət ionları var. Amma karbonatlı codluqda kalsium və maqnezium, yəni müvəqqəti codluqda kalsium və maqnezium ionlarımız hidrokarbonatımız ilə, yəni HCO3 mənfi ilə birləşir. Yəni birləşməsi nəticəsində nə alınır? Kalsium HCO3 2 dəfə və maqnezium HCO3 2 dəfə. Düzdür? Bizim bu birləşməmiz adlanır nə? Elmalıdır. Müvəqqəti codluq. Qeyri-karbonatlı dedikdə isə, yəni daimi codluğu yaradanda isə kalsium və maqnezium birləşir. SO4 2 mənfi ionu və yaxud da xlor mənfi ionu ilə. Yəni kalsium hidrokarbonat və yaxud da maqnezium hidrokarbonat bizə əmələ gətirir qeyri-karbonatlı, yəni müvəqqəti codluğu. Desələr sizə müvəqqəti codluğu hansı ionlar əmələ gətirir? Kalsium, maqnezium, hidrokarbonat. Daimi codluğu isə kalsium, maqnezium, SO4, xlor. Yəni kalsium sulfat, maqnezium sulfat, maqnezium xlorid, maqnezium sulfat varsa, burada daimi codluqdur. Bunlar bizim codluğumuzu yaradan ionlarımızdır. Həmin codluğu aradan qaldırmaq üçün müvəqqəti codluqda da 3 üsuldan istifadə olunur, daimi codluqda da müxtəlif üsuldan istifadə olunur. Gəlin indi həmin üsullara baxaq. Müvəqqəti codluğu aradan qaldırmaq üçün ilk öncə qaynatmaqladır. Fikir verin, bizim şirin sularımızı qaynadanda çayın içində nə əmələ gəlir? Ərp əmələ gəlir. Həmin ərp niyə əmələ gəlir? Çünki bizim şirin suyumuz da olsa, onun tərkibində qeyri-karbonatlı ionlarımız, yəni karbonatlı ionlarımız, yəni hidrokarbonatlılarımız, kalsium hidrokarbonat varsa, mən onu qaynatdıqda alınır kalsium karbonat, karbon qazı və su. Alınan kalsium karbonat qabın dibinə çökür. Qabın dibinə çökür deyə orada ərp əmələ gəlir. Və yaxud da maqnezium hidrokarbonat da həmçinin eyni reaksiyadır. Qaynatdıqda maqnezium karbonat, karbon qazı və su alınır. Müvəqqəti codluq aradan qaldırılır qaynatma üsulu ilə, amma pis cəhəti nədir? Qabın dibində ərp yaranır. Həmin ərpi də biz aradan qaldırmaq üçün əsasən sirkə turşusundan istifadə edirik. Bunu da deyək. Yəni qabı sirkə ilə yuyuruq, təmizlənir. İkinci üsulumuz əhəng üsuludur. Əhəng üsulu deyəndə baxın, qaynatmaqda reaksiyaları maqneziumunda, kalsiumunda hidrokarbonatı eynidir. Amma əhəng üsulunda kalsium hidrokarbonatın üzərinə gəlirəm nəyi? Kalsium OH2-ni. Bu zaman reaksiyadan alınır kalsium karbonat çöküntüsü, yenə qabın dibinə çökür və su. Amma maqnezium hidrokarbonatda isə reaksiyamız belə olasın. Baxın. Buradan alınacaq həm maqnezium karbonat, həm kalsium karbonat, həm də ki su. Hər ikisi də qabın dibinə çökür. Sonra da ona ərpini təmizləyirik. Üçüncü üsulumuz isə soda üsulumuzdur. Zod suyumuza, yəni misal üçün kalsium hidrokarbonat və yaxud da maqnezium hidrokarbonat olan qaba natrium karbonat əlavə edirəm. Reaksiya nəticəsində alınır kalsium karbonat və natrium hidrokarbonat. Kalsium karbonat çöküntüdür, qabın dibinə çökür. Onu da təmizləyirəm və yaxud da burada maqnezium da ola bilər. Bu üç üsulumuz bizim müvəqqəti, yəni karbonatlı codluğun aradan qaldırılması üsuludur. Qeyri-karbonatlı, yəni daimi codluğun aradan qaldırılması üsulu isə soda və fosfat üsuludur. Sizə sual verirlər ki, hansı maddədən həm daimi codluğun aradan qaldırılmasında istifadə olunur, həm də ki, müvəqqəti codluğun aradan qaldırılmasında istifadə olunur. Ağlınıza birbaşa soda üsulu gəlməlidir ki, soda üsulu həm daimidə, həm də müvəqqətidə istifadə olunur. Yəni necə?
Qoy təmizləyim, baxaq. Daimici olduğu nə əmələ gətirir dedik? Dedik ki, kalsium xlor 2, magnezium SO4, kalsium SO4, kalsium, magnezium xlorid və s. hərəsindən birini yazdım. Üzərinə natrium karbonatı gəldikdə dəyişmə reaksiyası baş verir. Alınır kalsium karbonat və natrium xlor. Kalsium karbonat qabın dibinə çökür. Natrium xlor onsuz da suda həll olur. Codluq əmələ gətirmir. Bu birində də natrium sulfat və magnezium karbonat alınır ki, bu magnezium karbonat qabın dibinə çökür. Fosfat üsulu dedikdə isə natrium 3PO4-dən istifadə edirik. Kalsium xloridin, kalsium SO4-ün, magnezium xloridin, magnezium SO4-ün üzərinə natrium ortofosfat gəlməklə gedən reaksiyadır ki, iki duz arasında baş verir. Deməli, dəyişmə reaksiyasıdır. Birini yazaq. Kalsium xloridin üzərinə kalsium ortofosfatı gəlirik. Dəyişmə reaksiyası baş verir. Kalsium ortofosfat nədir? Natrium. Almanı yazıram. Ağlımda nə tutub yazıram? Natrium ortofosfat, natrium 3PO4-ü gəlirik. Reaksiya nəticəsində alınır kalsium 3PO4-2 və natrium xlor. İndi bu kalsium xloridin əvəzinə istənilən digər üçü də ola bilər ki, burada kalsium ortofosfat çöküntüdür, qabın dibinə çökür və nəticədə suda həll olur. Duz əmələ gəlir, natrium xlor əmələ gəlir. Bu da ki, daimic olduğun aradan qaldırılması üsuludur. Daha sonra bunları da dedik. Bunları da nə edirsiniz? Öyrənirsiniz.